Bax, hal-hazırda indi pasiyentin bu birisi dişlərinin müalicəsi olunubdur. Müalicə eləmişik, axıra qədər kanallar işlənib doldurulub. İndi bu birisi qapaqdır. Yəni doldurmayıblar, yaddan çıxıb, bax belə qalıb boş. İndi bu qapaq da söküləcək. Bu da bu birisi dişlər kimi kanalları axıra qədər müalicə olunub, axıra qədər doldurulacaq. Yəni kanalların doldurulmasını həkiminizdən tələb eləyin. Rentgendə baxın, arxayın olun ki, tam müalicə olunub, axıra qədər doldurulub, üzərinə sonra qapaq qoyandan sonra hansısa bir zirkon və yaxud da metal keramika qoydurandan sonra bir müddətdən sonra fistul verməsin, kist əmələ gəlməsin, belə boş qalanda və yaxud da yarımçıq dolduranda. Yəni bunlar əsasdır. Yəni bu mütləqdir.